Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. İyulun 8-də Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilməsi nəzərdə tutulur. Xəbərə doğru xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Qeyd edilib ki, 2022-ci il üzrə ödənilən 200 manat maddi yardımın növbəti rüb üzrə veriləcək, 50 manatı da iyul ayının pensiyasının üzərinə əlavə olunacaq. Güzəşli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək. Rusiya iyulun 15-də quru sərhədlərini açacaq. Oxu24 komitası istinadən xəbər verir ki, bu barədə ölkənin operativ qərargahından bildirdi. Qeyd olunub ki, Belarus vətəndaşları istisna olmaqla digər ölkə vətəndaşları Rusiyaya gəldikdə PCR testindən keçməlidirlər.